dağda talan var, zülfünüze salan var. Ben burada çok eğlendim, gözü yolda kalan var. 60-cı illərin əvvəlləri idi. Parisdə Sovet səfirliyindən hardasa 200 metr aralı məhəllədə ixtiyar bir qoca xəyala dalmışdı. Yelləncəkdə yellənən körpə onun nəvəsi idi. Oğlu Timuçinin balası. Qoca uşağı fransızca danışdırırdı. Necə olmasa, balacanın anası fransızdı. Amma bu ixtiyar qocanın da öz anası vardı axı, Azərbaycan. Bu səbəbdən də o bayatını doğma ana dilində oxuyurdu. Baxmayaraq ki, 40 ildən artıqdı Parisdə idi, amma nəinki dilini unutmuşdu. Əksinə, qədim el bayatlarını Qarabağ şivəsində qələmə almış, çap etdirmişdi. Ceyhun Hacıbəyli idi bu qoca. Bir ömür boyu vətən həsrəti ilə yaşamış. Özünü hər gün möcüzə baş verəcəyinə inandırmışdı. O möcüzə isə baş verməmişdi. Azərbaycan, onun doğulub boya başa çatdığı Şuşa gün-gündən əl çatmaz olmuşdu. İndi o ölümün hardasa bir addımlıqda gizləndiyini dərk edirdi. Yaxşı bilirdi ki, onun Hacıbəyovların son beşiyinin elə son beşiyi də bura, Paris olacaq. Amma o necə də ürəkdən vətəndə ölməyi arzuluyurdu. Baxmayaraq ki, nə başını dizi üstə qoyası anası Şirinbəyim həyatdaydı, nə də canından da çox istədiyi qardaşı Üzeyir. Artıq onların çöhrəsində unutmuşdu. Bircə unudulmayan xatirələrdir. Burada, uzaq Parisdə onu yaşadan da elə o xatirələr olmuşdu. Paris onun arzularının şəhəri idi. Eynən Axundovun qəhrəmanı Şahbaz bəy kimi o həmişə Parisə can atmışdı. 1909-cu ildə Fransanın Sorbonna Universitetinə də onun siyasi bilikləri ilə yanaşı həm də Parisi görmək həvəsi gətirmişdi. Nə biləydi ki, günlərin bir günü Paris ona zindan olacaq. Bura son və əbədi gəlişini də çox yaxşı xatırlayır 1919-cu ilin soyuq yanvarını. Anası, bacıları onun üçün göz yaşı tökmüşdülər. O isə onlara ağlamayın demişdi. İnandırmağa çalışmışdı ki, cəmsi 2 aylığına gedir. Mən özüm də bilmədən onları aldatmışam. İndi məmləkətdən ayrılmağımın 41-ci ilini yaşayıram. Onları bir daha görmədim və heç vaxta görməyəcəm. Doğmalarım biri-birinin ardınca dünyadan köçürlər. Mən də köçəcəyəm, deyə sonralar Ceyhun Hacıbəyli öz xatirələrində yazırdı. Onun Paris həyatını yazan isə, necə deyərlər, o gözə görünməz Allahın özü idi. Hacıbəylinin Paris səfərinin koordinatları bu binada, müstəqil cümhuriyyətin parlamentində müəyyən edilmişdi. O vaxt Azərbaycanın xarici siyasətinin başlıca məqsədi ölkənin müstəqilliyinin tanınmasından ibarət idi. Və bu işi həyata keçirmək üçün 6 nəfər müəyyən edilmişdi. Əlmərdan bəy Topçubaşov, yəni parlamentin sədri başda olmaqla 6 nəfərdən ibarət nümayəndə heyətinin Paris Sülh Konfransına göndərilməsi ilə bağlı məclisi məbusan qərar qəbul etmişdi. Və o nümayəndə heyətinin tərkibində Ceyhun Hacıbəyli də vardı. Tərcüməçi müşavir kimi fransızcadan Azərbaycancıyə, Azərbaycancadan Rusya, Rusya, Fransızca bildir, 3 dili yaxşı bilirdi. Həm də fars dili bilirdi. Yəni, bunlar çox dil bilirdilər. Onun Fransada təhsil almasında Bakı milyonçusu, bu mülkün sahibi Murtuza Muxtarovun böyük rolu olmuşdu. Maraqlıdır ki, Murtuza Muxtarovdan da qabaq Ceyhun Hacıbəyli Hacı Zeynalabdin Tağıyevdən kömək istəmişdi. Ceyhun Hacıbəylinin Üzeyir Hacıbəyova məktubundan anlaşılır ki, Tağıyev ona böyük ümidlər verib. Həsən ağaya tapşıraram, sənə məvacib ayırar, gedib təhsil alarsan deyib. Amma sonra Həsən ağadan səs soraq çıxmayıb və sonda Ceyhun Hacıbəyliyə Murtuza Muxtarov əl tutub. O da indi fransız dilini mükəmməl bilən mütəxəssis kimi öz müstəqil dövlətinə əl tuturdu. Bunlar sülh konfransına gedirdilər, lakin iştirakçı deyildilər. Onu da dəqiqləşdirək ki, yəni o nümayəndə heyəti o işi aparmaq üçün, Azərbaycanı tanıtmaq üçün və böyük dövlətlərdən sülh konfransında Azərbaycan bir dövlət olaraq, müstəqil bir dövlət kimi tanınmasına nail olmaq üçün gedirdi. Konfransın öz işində Azərbaycan
təbii ki, iştirak eləyə bilməzdi. Özü dəvət olunmamışdı. Amma o 4 ingilis generalı Thompson ki, Azərbaycanda idi. Onun vasitəçiliyi ilə onlar bir sıra belə siyasi məsələləri həll eləyə bilirlər. 1919-cu il yanvarın 18-dən iyunun 28-ə kimi davam edən Paris Sülh Konfransı Antanta ölkələri ilə Amerika Birləşmiş Ştatlarının birgə çağırdığı konfrans idi. Burada 27 ölkə təmsil olunurdu. Məğlub ölkələr və Rusiya bu konfransa dəvət almamışdı. Konfransda aparıcı rolu ABŞ prezidenti Woodrow Wilson, İngiltərənin baş naziri George Lloyd və Fransa baş naziri Clemenceau oynayırdı. Konfransda əsas məqsəd 1-ci Dünya Müharibəsi müharibəsindən sonraki dünyanın taleyini həll etmək, Almanya və məğlub dövlətlərlə sülh müqavilələrini hazırlamaq idi. Müqavilənin əsasını Wilson'ın Kongresə təqdim etdiyi 14 maddə təşkil edirdi. Bu maddələrin məğzi dünyanın ədalətli şəkildə yenidən qurulmasına hesablanmışdı. Xalqlara öz müqəddəratını təyin etmək hüququnun verilməsi də başlıca prinsiplərdəndir. Elə Azərbaycan üçün də Paris Sülh Konfransı xüsusilə buna görə cəlb edici görünürdü. Deməli, uzun, incə bir yola çıxmağa dəyərdi. Yanvarın əvvəllərindən başlanan yolculuq nə az, nə çox, düz 5 ay çəkir. Azərbaycanda ilk dəfə dəmir yolu xətti 1879-1883-cü illərdə Bakı-Tiflis-Batumi istiqamətində çəkilib istifadəyə verilib. 1918-ci ildə Azərbaycan dəmir yollarının uzunluğu 866 kilometr idi və nümayəndə heyətdə məhz buradan bu marşrutla əvvəlcə Batumiyə, sonra isə İstanbula gedirlər. İstanbula yetişəndən sonra uzun müddət Parisə viza ala bilməyiblər. Sonradan yalnız 3 nəfərə, əsasən Topçu Başova viza vermək istəmirdilər. Burada erməni xüsusilə nümayəndə heyətləri böyük fəaliyyət göstərirdilər və Əhməd bəy Ağayev nümayəndə heyətinin tərkinə daxil olunmuşdu. Onu ümumiyyətlə İstanbulda həbs elədilər ki, o Parisə gedib çıxa bilmədi. Yalnız 3 adama icazə vermişlər, Məhəmməd Həsən Acinski və o cümlədən də Ceyhun bəyə. Artıq sonradan işlər elə gətirir ki, nümayəndə heyəti tam heyətlə bir 6 nəfərlik heyətlə Parisə gedir və bu dövrdən başlayaraq Ceyhun bəyin həyatının hələ Paris dövrü başlayır. Hələ buna mühacirət dövrü demək olmaz. Ceyhun Hacıbəylinin şəxsi arxivi Salman Mümtaz adına Ədəbiyyat və İncəsənət arxivində 649-cu fondda saxlanılır. Burada Hacıbəylinin şəkillərindən tutmuş əsərlərinə kimi hər şey göz bəbəyi kimi qorunur. Paris Sülh Konfransında iştirak etmək üçün Nazirlər Şurasının sədri Fətəlixan Xoyskinin və Adilxan Ziyadxanovun imzası ilə ona verilən general mandatına da məhz burada rast gəlirəm. Burada o qədər maraqlı sənədlər var ki, hansı ki Ceyhun Hacıbəylinin bütün həyatına güzgü tutur və məhz burada onun insanlara məlum olmayan tərəfləri də ortaya çıxır. Məsələn, həm də əla bir rəssam olması. Bunlar Ceyhun Hacıbəylinin yağlı boya ilə çəkdiyi şəkillərdir. Anlaşılır ki, o xüsusilə portret janrında çəkməyi xoşlayırmış. Ceyhun Hacıbəylinin öz portretini isə onun şəxsi arxivi əsasında asanca müəyyən etmək olar. Nə yaxşı ki, bu arxivi Fransadan gətirmək mümkün olub. Özü də çox mürəkkəb bir dövrdə, ötən əsrin 80-ci illərində və onu gətirən Ramiz Abutalıbova həqiqətən də minnətdar olmalıyıq. O vaxt Ramiz Abutalıbov Parisdə, BMT-də UNESCO təşkilatının katibliyində işləyirdi. Buna baxmayaraq, o, ona tapşırılmışdı. İşin öhdəsindən layiqincə gəlib. Parisə gedəndə deməli bizim iki tanınmış ziyalımız Maestro Niyazi bir də Profesor Abaz Zamanov mənə iki telefon nömrəsi verdi. O vaxtda mühacirlərlə əlaqə saxlamaq çox təhlükəli idi və məndən xahiş elədilər ki, heç kimə deməyim. Maestro xahiş elədi ki, əmsi oğlu Timuçin bəyə telefon edim. Abaz Zamanov'daki Elmerdan Bey Topçubaşı'nın oğlu Ələkbər Bey'e. Sözün açığı bir, təxminən bir il tərəddüd elədim, qorxdum. Bir ildən sonra bir təsadüf, yaxşı təsadüf oldu.
Deməli 1972-ci ildə SSR-in yaranmasının 50 ilinə həsr olunmuş böyük konsert keçirildi Parisdə. Hər respublikadan bir kollektiv gəlmişdi. Bizdən də gələnlər, deməli, hamısı Təəssüf Rəhmədə gedib indi. Tarzan Hacı Mamedov, kəmançı Habil Əliyev, müğənni də İslam Rızayev var gəlmişdilər. Və konsert qutarandan sonra kulis arxasında bir neçə mühacir gördüm. Onlarla söhbət elədik, sonra da onlar məni tanışdırdılar. Ələkbər bəylə, bir də Timuçin bəylə. Maraqlıdır ki, ilk görüş heç nəyi həll etmir. Ceyhun Hacıbəylinin şəxsi arxivi yalnız 16 ildən sonra Azərbaycana gətirilir. Biz tanış olduq 73-də, 89-da Timuçin bəy mənə dedi ki, biz bir otaq göstərdi mənə yaşadığı binada. Ayrıca bir otaqdır da, belə qulluqçu otaqdır. Ancaq orada bütün Ceyhun bəyin arxivi orada yığılmışdı. Təxminən bir 200 kiloqramdan artıq sənət vardı. Həm kitablar, jurnallar, qəzetlər, sonra məktublar, bunlar hamısı oradaydı. Bunları da gətirmək də çətinlik vardı. Bunun üçün 200 kiloqramı necə gətirəsən? Ancaq o vaxt biz adətən yük çox olanda çalışırdıq qatarla gedək. Paris, Moskva, Moskva, Bakı. Və qatarla da qatarın bələdçisini danışdım, o da bizə yer elədi və bütün qutuları ora yığdıq. Beləliklə böyük çətinliklə bu arxiv gəldi çatdı Bakıya. Ramiz Abtalıbov Timuçinlə görüşəndə oğul Hacıbəylinin hardasa 40-dan artıq yaşı vardı. O Ceyhun Hacıbəyli ilə Zöhrə xanımın Fransada doğulan kiçik övladdı. Sənədlərdən məlum olur ki, Timuçin Fransanın incisi sayılan Nitsada dünyaya göz açıb. Əlimdə tutduğum Zöhrə xanımın cib kitabçasıdır. Oxuduğum qeyd 1920-ci ilə aid olduğundan düşünürəm ki, elə o illərin yadigarıdır. Yazır ki, bizim balaca Ceyçikin bir qardaşla dünyaya göz açdı. 9 mart 1920-ci il. Həftənin ikinci günü saat 3-ün yarısı Nitsa Begina Palace-da. Bu qırmızı dəftərdə sonrakı qara günlərin bir çox başqa xatirəsi də var. 1919-cu ildə Fransaya gedəndə Ceyhun bəyin bir uşağı vardı. Özü də maraqlıdır ki, soyqırım günündə dünyaya gəlmişdi. 1918-ci il martın 31-də. Azərbaycanlılar üçün xarakterik olmasa da, Ceyhun Hacıbəyli ilk övladına öz adını qoymuşdu. Üzeyir Hacıbəyovun məktublarından da anlaşılır ki, balaca Ceyçik ailənin ən sevimlisi olub və onlar Fransaya gedəndə də Hacıbəyovlar ailəsi xüsusilə balaca Ceyhundan ötürü darıxıblar. Stat, Ceyçik hamının dilindədir. Portretini komodun üstünə qoyub hər gün tamaşa edirik. Və yaxud hevslənirik ki, Ceyçik qaydandan sonra bizi tanımayacaq. Zərər yoxdur. Sağ və salamət qaydın, sonra tanıyar. Hər halda bu məktubları oxumaq balaca Ceyhunun sonrakı aqibətini bilmək qədər dəhşətlidir. Amma hələ ki, o dəhşətin yaşanmasına illər qalır və mən Zöhrə xanımın, Ceyhun Hacıbəylinin həyat yoldaşının cib kitabçasından onun xoşbəxt günlərinin təəssüratlarını oxuyuram. Hansı ki, o günlərin sayı barmaqla sayılacaq qədər az olub, hətta müstəqil cümhuriyyətin yaşından da az. Zöhrə xanım ən xoşbəxt günündə də kasıbçılığın qara kölgəsini öz üzərində hiss edib. Hacıbəylilərin böyük qızı Sayat xanımın oğlu Camalın dayısı Üzeyir Hacıbəyova yazdığı məktubu o dövrə güzgü tutan ən yaxşı faktdır. Deməli Camal bəy Üzeyir bəyə yazır. Bu günlərdə Ceyhun dayıma bir toy kimi qayırdıq. Bədəl, Bədəl bəylinin nəzərdə tutduğu Əfrasiyev Şəmsi Bədəl bəylinin ataları. Həm də deməli Şəmsi ilə Əfrasiyev Bədəli Üzeyir bəyin xalası oğlanları. Bədəl Əmigildə. Bir toy kimi qayırdı Bədəl Əmigildə. Çox gözəl keçdi. Cabbar, Qurban və Saşa gəldilər. Gəldilər, çıxdılar və müftə çaldılar. Ancaq sizsiz heç ləzzət vermədi. Görürsün, Cabbarın məşhur deməli Yeseninin təbirincə isə Azərbaycan musiqisinin peyğəmbəri öz deməli ansamblı ilə orada Qurban Primov idi, Tarçan, bir də Sarşı Aqanezaşvili kəmançı çalırdı.
köprü ziyafeti yolu verdiler. Bu da pulsuzluğundan irəli gəlir. Şeyhun Bey yazır ki, axırıncı 25 manatı da verdim Zöhrə xanım üçün bir ax paltar aldıq ki, gəlin dur ax paltarını giyinsin. Və çox sadə bir şəkildə bu deməli, toy mərasimi bunlar keçirirlər. Zöhrə Hacı Qasımova Hacıbəyli dövrünün məşhur ailələrindən birinin qızı idi. Təhsilli, ziyalı bir xanım olub. Paris Sülh Konferansına tərcüməçi müşavir kimi gedən həyat yoldaşı Ceyhun'la eyni yola çıxanda da o görünür, xoş günlərin hələ qabaqda olacağına inanmışdı. Amma onları Fransada xoşbəxtlikdən başqa hər şey gözləyirdi. Demokratik Cumhuriyyətin süqutu, Sovet işğalı, mühacirət, gələcəyin qeyri-müəyyənliyi və ən başlıcası maddi problemlər ilk növbədə onun ərinin, Ceyhun Hacıbəylinin səhhətində özünü göstərməyə başladı. Vətəndən ayrılıqla bağlı ya hansısa yaşadığı narahatçılıqlarla bağlı böyük bir depressiya məqamları yaranır və sonraki illər artıq ağır bu, bilirsiniz, aprel işğalından sonraki vəziyyət dəyişəndən sonra artıq bu depressiya və əsəb xəstəliyi onun bütün həyatı boyu müşahidə edən bir təəssüf ki, bir xəstəliyə çevrilir. Bilirsiniz ki, Zeyr bəy də, Ceyhun bəy də çox mükəmməl rus dilində danışırdılar və Azərbaycanca yazdıqları məktublarda çoxlu rus sözləri işlədirdilər və Ceyhun bəyin sözü tez-tez ki, belə bir kəlmə işlədirdi ki, mən çox nervinçət eləyirəm, yəni çox əsəbləşirəm. Bir mənalı olaraq Nuri Didəm Ceyhun xitabı ilə başlayan məktublarında Üzeyir Hacıbəyov qardaşına maddi və mənəvi köməyini heç vaxt əsirgəməyib. Ceyhunun əsəb xəstəliyinə rəğmən ona cavab məktubunda Üzeyir bəy yazırdı ki, o özü də əsəbi və yorğundur. Sadəcə yaxşı yiyib, çox yatır, səhər duranda isə canlı yaş dəsmal ilə silir və tez də quruluyur. O qardaşına da bu metoddan istifadə etməyi məsləhət görürdü. Bir də xüsusilə tapşırırdı ki, özünü fransız həkimlərə göstərsin. Ceyhun Hacıbəylinin ilki J-Chicken dəftəri diqqətimi cəlb edir. Adi, 12 vərəqli dəftərdir. Sadəcə, balaca Ceyhunun təhsil alması üçün atanın çəkdiyi məşəqqətlər 100 belə 12 vərəqli dəftərə sığmaz. Elə Ceyhun Hacıbəylinin əsəb xəstəliyinin başlıca səbəbi də oğlu Ceyhunun oxuduğu kollecdən çıxarılması olur. Çox təəssüf hissi ilə öyrəndim ki, bizim heyətin üzvü Ceyhun bəy Hacıbəylinin oğlu sizin rəhbərlik etdiyiniz kollecin şagirdi tədris haqqını ödəmədiyi üçün dərslərdə iştirak etməkdən məhrum oldu. Cənab müdür, sizə məlumdur ki, bu şagird lisey üzrə başqa şagirdlərdən bilik və bacarığına, xüsusilə fransız, ingilis, hətta latın dillərini bildiyinə görə fərqlənir. Sonra isə qeyd edəcəm, Əli Mədan Bey. Çox böyük təəssüf hissi ilə qeyd edim ki, valideynlərin maddi durumu övladının təhsil haqqını vaxtı-vaxtında ödəməsinə imkan vermir. Ağır yaşayışlarının əsas səbəbi onların siyasi mühacir həyatı sürdüklərindən irəli gəlir. Hələ onların iqtisadi durumunu qeyd etmirəm. Cəsarətlə üzərimə götürüb nəzərinizə çatdırıram ki, sizin liseyin tələbəsinin atası ilk imkandan istifadə edib həmin məbləği ödəyəcək. Yəni, ola bilsin, Azərbaycandan yollansın, ona görə ödəsin. O, Topçubaşovun sağ əli idi. Onlar arasındakı dostluq 1934-cü ilə Topçubaşov dünyasının dəyişənə qədər davam edib. Topçubaşov çox yaşlı və xəstə idi. Ceyhun isə gənclik enerjisi ilə ona dəstək verirdi. Yazışmalardan da məlum olur ki, onların heyrətamiz münasibətləri olub. Yəni, bu münasibətləri unikalnimi.
Salavat İsakov 35 ilə yaxındır ki, Rusiya Tarixi İnstitutunda işləyir. O təkcə Rusiyada inqilab tarixini yox, həm də bu inqilablar dönəmində Rusiya ilə bağlılığı olan müsəlman xalqlarının davranışlarını araşdırıb. Bu mənada Azərbaycana xüsusilə əhəmiyyət verən tarixçi Məhəmməd Əmin Rəsulzadə Əlmərdan bəy Topçubaşov haqqında da çox əhəmiyyətli tədqiqatlar aparıb. O, Ceyhun Hacıbəylinin şəxsiyyətinə də biganə qalmayıb. Bu interes к Джейхунбеку Гаджибеку связан с тем, что Mənim Ceyhun Hacıbəyliyə marağım belə başladı. 1917-ci ildə Peterburqda Rusiya Müsəlmanlar Şurasının İzvestiya qəzeti buraxılırdı. Qəzeti Rusiya İmperiyasının müxtəlif regionlarını təmsil edən müsəlmanlar buraxırdı. Bu qəzetdə azərbaycanlılar da təmsil olunurdu. 1917-ci ildə Müsəlman Mətbəəsi Fondu quruldu. Bu fondun məqsədi qəzetin gələcəkdə türk dilində də nəşrinə nail olmaq idi. Bu məqsədlə yardım toplamağa başladılar. Ceyhun Hacıbəyli ilk dəfə özünü onda göstərdi və bu fonda o zamanki şərtlərlə çox böyük miqdarda pul bağışladı. Bu pulu Bakı müsəlmanları toplamışdı. Qəzetin 13 oktyabr 1917-ci ildə çap olunmuş nömrəsində belə yazılmışdı. Orada Ceyhun Hacıbəylinin də adı vardı və onun Bakı müsəlmanlarının təmsilçisi olduğu deyilirdi. Tam yəsi bu familiya, to, što on yevlyaytsya predstavitelem bakinskih musulman. Bəli, Ceyhun Hacıbəyli Azərbaycanın ictimai, siyasi, mədəni həyatına çox tez atılmış, tez də parlaya bilmişdi. Ona görə yox ki, o Üzeyir Hacıbəyovun qardaşı idi. Ona görə ki, o Ceyhun Hacıbəyli idi. Heç bir keyfiyyəti ilə qardaşından geri qalmayan, parlaq zəkalı, iti qələmli, yaradıcı bir şəxsiyyət. 1918-ci ildə Azərbaycan qəzetini araya ərsəyə gətirən də o olmuşdu. Hansı ki, Fransaya Paris Sülh Konferansına gedəndə o bu qəzetin taleyini Üzeyir bəyə tapşırıb getdi. Ceyhunun o vaxt 18-ci ildə 27 yaşı vardı. Şəhri bəy Rüstəm bəyli 25 yaşı vardı. Bu iki cavan istəyirlər ki, bir qəzet çıxartsınlar. Danışırlar Rəfi bəylərlə, Nəsib bəy Yusuf bəyli ilə. Bunlar da Tiflisdən gəliblər, Gəncədədirlər də. Hələ Bakı Şamiyan əlindədir. Deməli, orada özləri bir qəzet çıxardılar Azərbaycan adına qəzet. Müasirətdən əvvəl Azərbaycan mətbuatının aparıcı simalarından biridir Ceyhun Hacıbəyli. Ceyhun Hacıbəylinin imzasına Progresdə, Tərəqqidə, Kasbidə, hətta Bakuda dedim, bilirsiniz nə hətta Bakuda? Yəni, ermənilərin tribunası sayılan Bakuda və ancaq əsasən Azərbaycanlıların tribunası sayılan və Azərbaycan ziyalılarının tribunası sayılan Kasbidə daha çox fəal iştirak edirdi. Bir faktı deyəcəm ki, 300-ə yaxın məqaləsini mən Kasbi qəzetindən bibliografiyasını tərtib eləmişəm Ceyhun Hacıbəylinin. 8-ci il yanvarın 12-sində Tağıyev teatrında Leyli və Məcnun operasının ilk tamaşası səhnəyə qoyulur. Ceyhun Hacıbəyli bu tamaşada Nofəli və İbn Səlamı oynayırdı. O vaxt hardan biləydi ki, cəmi 10 il sonra Ceyhun Hacıbəyli adı Azərbaycanın siyasi səhnəsində də əhəmiyyətli rol oynayacaq. Durun gedək emisən, durun gedək emisən. Ata-ana eşqin həvası məni məcnun edəcəkdir, məni məcnun edəcəkdir. İllər sonra əbədi mühacirətdə Fransada o bütün bunlar haqqında ciddi-ciddi düşünürdü. Düşünürdü ki, qardaşının yazdığı Arşın Malalanı fransızcaya tərcümə edib, Femina teatrında tamaşaya qoyanda da məqsədi yalnız Azərbaycanı, onun mədəniyyətini dünyaya tanıtmaq idi. Üzeyir Hacıbəyovun 1920-ci ildə Ceyhuna yazdığı məktub buna ən yaxşı sübutdur. Üzeyir yazırdı, bir neçə gün əvvəl İstanbul səfirimiz Yusif Vəzirovdan bir məktub aldım. Yazır ki, ermənilərin fransızca Renesans qəzetəsi iddia edir ki, Arşın Malalanı yazan ermənidir. Yusif bu işdən çox mütəəssir olduğunu yazır və israr eləyir ki, mən əsərlərimin not
kitablarını çap etdirib onlara göndərim ki, səfarət xərcinə olaraq bütün Avropada, həmən Amerikada böylə intişarına səy etsin. Hərgah mən Parisdə olsaydım, notlarımı tezliklə və yəqin ki, ucuz olaraq çap etdirərdim. Mən əhvalatı Nəsib bəy Yusif bəyliyə də söylədim. Dedi ki, bu iddia ermənilərin Zəngəzur iddiasından daha betərdir. Erməni məkri hiləsi ilə bağlı, elə ustalıqla, elə məharətlə yazılar yazırdı ki, insan heyran qalır. Faklar necə? Mən ümumiyyətlə Ziyan Acıbəyli publisistikasını faklar publisistikası adlandırırdım. Düzdür, bilinir ki, publisistik ümumiyyətlə faksız olmaz. Amma bu faktı elə donlar geyindirir, fakları elə yanaşır ki, adam onu bir nəfəs oxuyur. Məsələn, birində yazır ki, Həsən bəy Zərdabinin ölümündən 7 il keçir. İndiki kimi onun dəfn olunduğu mənzərə gözümün qabağındadır. Hamı odlu, alovlu və pafoslu çıxış edirdi. Hamı Həsən bəy Zərdabinin əməyini yüksək qiymətləndirirdi. Maarif sili sayəsində onun xidmətlərini dönə-dönə təkrar edirdilər və deyirdilər ki, onun xatirəsi mütləq əbədiləşdirilməlidir. 7 il ötür, amma heç nə dəyişməmişdir. Hətta Hərifə xanım onun məzarının üstünü abadlaşdırmaq üçün qapı-qapı gəzib pul toplayır. O, Həsən bəy Zərdabini, Azərbaycan mətbuatının banisini, jurnalistikanı sevən kimi sevirdi. Öz də bu münasibət təkcə Ceyhunda yox, Üzeyir bəydə də vardı. Hər halda onun Ceyhuna bir məktubunda belə bir cümləyə rast gəlirəm. Hər ay Qərib Soltana, yəni Həsən bəy Zərdabinin qızına da 50 manat pul göndərirəm. Anasına qəbir daşı düzəltmək istəyir. Təsəvvür edirsiniz, özlərinin ehtiyac içində yaşamasına rəğmən onlar hər ay boğazlarından kəsib, başqalarına da əl tuturdular. Bu iki qardaşın yazışmaları əsrarəngizdir. Nə yoxdur bu məktublarda? Oxuduqca təkcə o ailənin yox, o mühitin içinə gedib düşürsən. Üzeyir bəy Hacıbəyovun, Azərbaycanın musiqi nəhənginin sənin, mənim, onun kimi sadə biri olduğu anlaşılır. Aman Allah, o nələr yazmırdı bu məktublarda. Bakıda tramvayın işləməsindən tutmuş, kim nişanlandı, kim ərə getdi, kimin uşağı iməkləyir, kiminki yeriyir, hətta anasının öz təbrincə desək nənəsinin Ceyhun Cungil həmişə bu duanı oxusunlar ismarıcını da duanın sözlərində yazıb göndərirdi. La hövla və la qübbətə illa billahi əliyül əzim. Deməli, gənc yaşında qazandığı şöhrət onu çorlamamışdı. Onun əhvalını çorlayan yeganə şey qardaşı Ceyhunun mühacirətdəki ağır vəziyyəti idi. Baxmayaraq ki, o hər ay Ceyhunun ailəsinə pul göndərir, məktublarda tez-tez Ceyhundan onlara dollar yoxsa ingilis funtu göndərməyin sərf olduğunu yazırdı. Yenə də ürəyi qardaşının ailəsi sarıdan rahat deyildi. Bilirdi ki, Ceyhun ondan nəsə gizlədir. Onu həyəcansı soxmaq olmur. Dünən Zülfüqardan bir məktub aldım. Sən ona göndərmiş olduğun kağızın məzmununu mənə yazıbdır. Mən oxuyub xeyl mükəddər oldum. O qədər ki, tamam istirahətim pozuldu. Zülfüqar dəxi sənin kağızında mütəəssir olduğunu mənə yazır. İndiki iş böylə oldu. Biz gərək məsələni aydınlaşdıraq və ona görə də müəyyən bir qərara gələk. İş bundadır ki, biz hamımız indiyə qədər bu fikirdə idik ki, siz orada asuda və istirahətlə yaşayırsınız. Fəqət bu axır ki, Zülfüqara yazılan kağızlarından böylə görünür ki, əvvəla orada siz çox pis dolanırsınız və saniyən Böylə bir gözəran səni qara-qara fikirlərə salıb, əsəbi naxoşluğuna səbəb olun.
O da məlum olur ki, ta ölən günə, yəni 1948-ci ilə kimi Üzeyir Hacıbəyovun ən böyük arzusu qardaşı və onun ailəsi ilə görüşmək olub. Sid Gürək ilə o, əzizlərinin doğma vətənə qayıtmasına çalışıb. Sovet işğalının ilk illərində o buna o qədər ürəkdən inanıb ki, onların 20-ci illər yazışmalarında Üzeyir Hacıbəyov az qala hər məktubda ya özünün Fransaya gələcəyini yazır, ya da Ceyhuna yığışıb gəlməyi məsləhət görürdü. Hər məktubda da məlum olurdu ki, onun Paris kimi dünyanın ən bahalı şəhərinə getməyə maddi imkanı çatmır. Mən hətta evimin bütün əşyalarını da satsam, ora gələ bilmərəm. Ona görə də əlimə düşən pulu verib qızıl alıram ki, Paris səfərinin xərcini düzəldim, deyən Üzeyir Hacıbəyov ömrünün sonuna qədər də bu arzusunu reallaşdıra bilmir. Əvvəlki illərdə maddiyyat onun yolunu kəsir, sonra siyasi proseslər, Stalin rejimi, ölkədə əsən repressiya küləkləri, Fransaya gedən yolları bağlayır. Sovet hakimiyyətinin artıq Azərbaycanda oturuşduğu illərdə Üzeyir bəy bir mənalı olaraq qardaşını vətənə çağırırdı. Müstəqil dövlətin qurulmasında xidmətləri olan, o hökumətin ən nüfuzlu şəxsləri ilə oturub duran Üzeyir Hacıbəyovun Sovet hakimiyyətinə münasibəti də qardaşının o quruluşa münasibətindən fərqli idi. Və bu 20-ci illər həyatını çox gözəl təsvir edir. Sən gördüyün o Qoçu Bakısı deyil, o əvvəlki Azərbaycan deyil, sənin yadındadırmı, deyir biz burada Azərbaycan qadının azadlığından nə qədər arzular eləyirdik. Hacının bir o qız məktəbi bizim üçün ən böyük bir nailiyyət idi. İndi mənim, deyir, 200-dən artıq o musiqi məktəbimdə azərbaycanlı qızlar oxuyurlar, xor oxuyurlar, opera oxuyurlar. Üzeyir bəyin ona Azərbaycan o reallığını, 20-ci illər reallığı, siz bilirsiniz ki, Sovet hələ tamam o Stalin rejimi hələ oturuşmuyor. Böyük burada bir mədəni yüksəliş illəri var. Və Üzeyir bəyin özünü də həmin o məktublara görə belə qınamaq mümkün deyil. Amma qardaşının hər cür təkidinə, qayını Musa bəyin hökumətdəki nüfuzuna rəğmən, Ceyhun Hacıbəyli Azərbaycana qayıtmadı. Azərbaycana qayıtmaq əslində o işğal faktını qəbul eləmək demək idi. Və məncə bu Ceyhun bəyi son dərəcə səciyyələndirən mühüm keyfiyyətlərdən biridir ki, şəxsən ona öz qardaşı tərəfindən verilən o qarantlara baxmayaraq Ceyhun bəy məncə heç təşəbbüs də eləməyib. Üzeyir Hacıbəyliyə cavab məktubları saxlanılmadığından məsələlərə reaksiyasının necə olduğu məlum deyil. Məktubları isə çox güman ki, qohumlar məhv etmişdilər, ələ keçməsin deyə. Çünki bu məktublar elə Üzeyir Hacıbəyovun özünü də yandıra bilərdi. Bəzən deyirlər ki, güya Üzeyir bəy Stalinlə görüşüb, Stalin deyib qardaşından məktublaşırsa ya yox. Bu sözdə deyiləndir, ortada bir şey yoxdur. Özü də həmişə də onu xatırladırdılar. Ordenlə medallar aldı, SSR xalq artisti adını aldı, akademik oldu. Yaxşı dolanırdı. Dünya bəstəkarları arasında seçilirdi. Lakin onu xatırladırdılar, sən qardaşın xaricdə. Biri deməli Azərbaycan Filarmoniyası Həmkarlar İttifaqının katibi Akupov. Biri də sonra da Azərbaycan Konservatorisinin Partiya Komitəsinin katibi öz imzalarına məktub yazırlar ki, Üzeyir bəy keçmiş müsavatçıdır, Azərbaycan qəzetində işləyib və bir neçə maddə ilə ki, nə edib, nə edib, o keçmiş o saat mühacirətdə olanların övladlarını oxudur, nə olur, bir neçə ağır ittihamlar və ittihamların biri onun qardaşı Ceyhun bəy Hacıbəyli Fransadadır, nümayəndə heyəti ilə gedib və Üzeyir bəy 27-ci ilə qədər ona maddi yardım göstərir. Yəni artıq 37-ci ildə bu məktub deməli Dövlət Təhlükəsizlik Komitəsinə, o NKVD-də adlanırdı, onun tərkibində idi o siyasi idarə, ora gəlir. Lakin o dövrdə onu Mircəfər Baqirov, o məktub geniş müzakirə olunur. Və partiya orqanlarında Üzeyir bəyi çağırıb ondan izahat alırlar. Üzeyir bəy o izahatında yazır ki, mənim qardaşım 1909-cu ildə Fransa oxumağa gedib və 9-cu ildən 19-cu ilə qədər gedib gəlib və 19-cu ildə gəlib, ailəsini də götürüb bir dəfəlik gedib orada yaşayır. Faktları yoxlamaq çox asan bir şeydir, lakin bunu eləmirlər.
Çünkü orada Bağırov'un, Cəfər Bağırov'un bir məktubun üzərində bir rezolyusiyası var ki, nəzərə alın ki, Üzeyir bəy Azərbaycan xalqının zəhmətkeşlərinin həyatından bəhs eləyən Koroğlu operasının müəllifidir. Ceyhun Hacıbəyli qardaşının uğurlarına sevinməmiş deyildi. Elə onun qürbətdə az çox üzünü güldürən də yəqin ki, Üzeyirin uğurlarıydı. Çünki öz həyatında sevindirici heç nə yoxdu. Bircə balalarını salamat böyütmək arzusundaydı. Amma Tali bunu da ona çox gördü. Müharibə onun ilkini, hamının sevimlisi Ceyhiki, Ceyhunu əlindən aldı. Onsuz da əsəb xəstəsi olan Ceyhun Hacıbəyliyə ən böyük zərbə də elə 22 yaşlı oğlunun ölümü oldu. 40-cı ilin sentyabr ayında Üzeyir bəyin ailəsinə Fransadan bir Zeynəb xanım adlı bir qadından məktub gəlir. Çox ağır bir məktub xəbərlə məktub gəlir və Zeynəb xanım bildirir ki, deməli Ceyhun bəyin böyük oğlu Ceyhun deməli bir yunkirlər məktəbinə hərbi deməli xidmətə çağırılmışdı. O dövr üçün Ceyhun, kiçik Ceyhun Hacıbəyli artıq Sorbonna Universitetini hüquq fakültəsini bitirmişdi. Son dərəcə böyük ümidlər verən bir gənc idi. Və o hərbi xidmətə çağrılır və bu Zeynəb xanım yazır ki, vağzalda bombardmana düşür. Sonra Zöhrə xanımdan da məktub gəlir. Oğlunun ölümü, onların keçirdiyi mənəvi və maddi böhran Üzeyir Hacıbəyovu tarmar edir. Amma siz dəhşətə baxın, o Fransaya qardaşına cavab məktubu yazmaq, onlara pul göndərmək üçün düz bir il yarım gözləməli olur. 1942-ci ilin mart ayında Üzeyir Hacıbəyov məktuba cavab verir. Yəni, cavab vermək izini alır. Və bu məktub mən nəzərimdə Üzeyir bəyin bəlkə də həyatında yazdığı ən ağır bir məktubdur. Çünki bir il yarım bunlar bu xəbəri özlərində yaşadıblar. Və üç nüsxəsi var o məktubun. Bir Üzeyir bəy Rusça yazıb, bir əllə yazıb. Sonra o məktub özü didaktə edib hər sözü. Sonra onu çap edib və bir də ərəb əlifbasından Azərbaycanca yazıb. Və o məktubların yazılması, o Üzeyir bəyin o məktubun üzərində necə işlədiyini və təbii ki, nəzarət altında işlədiyini tamamilə sübut edir. Məktubun məzmunu Üzeyir Hacıbəyovun burada, Ceyhun Hacıbəylinin isə Parisdə girov halına salındığını göstərir. Üzeyir bəy qardaşına çoxlu sətraltı işarələr vurur. Vətənin ağır günündən, satqınların, vətən xainlərinin hərəkətə keçməsindən yazır və qardaşını onların sırasında görmək istəmədiyini deyir. Sonra da oğlunu yenicə itirən ataya öz xoşbəxt həyatından bəhs edir. Kəlmə yazır ki, mən ağrıdan odur ki, biz iki qardaş, yəni eyni bir amalla həyata qoyan qardaş, biri burada, öz vətənində, bu qədər xoşbaxtdır. Yazır mən belə, belə, bütün əsərlərim, belə ev almışam, belə adlar almışam, Lenin mükafatı almışam, Stalin mükafatı almışam, Lenin ordeni almışam, Stalin mükafatı almışam, operalarım belə gedir, belə mənzil veriblər mənə, belə maşın almışam, bu qədər pul almışam, amma sən orada ehtiyac içindəsən və mənim bu naliyyətim, və başlayır bizim dünya proletariyatının rəhbəri Stalinin bu işləri, Azərbaycan belə uğurlar qazanıb, plan eləyib, iqtisadi sahədə bunu belə eləyib, siyasi sahədə belə eləyib, plan, yəni o dərdə, yəni o dərdli, o övladını itirmiş bir insana bu məzmunlu məktub onu göstərir ki, bu məktubu yalnız bu hissəsinə görə Üzeyir bəyə
Cümhun bəyə cavab yazmaq icazəsi verir. Hər halda bu Üzeyir Hacıbəyovun Ceyhun Hacıbəyliyə son məktubu olur. 6 il sonra 1948-ci ildə Üzeyir bəy dünyadan köçür. Ceyhun Hacıbəylinin isə onsuz da dünyası qaralmışdı. O qardaşından sonra 14 ildə yaşadı. Azərbaycanın dünyada tanınması üçün əlindən gələni etdi. Əsərlər yazdı, tərcümələr etdi, amma xoşbəxt olmadı. 28 yaşında vətəni tərk edən, tam 42 il ərzində hər gün Azərbaycana qayıdacağını düşünən, amma buna müvəffəq olmayan adam necə xoşbəxt ola bilərdi ki? Bir də ki, onun üçün ən böyük xoşbəxtlik Azərbaycanın müstəqilliyi idi. O, ömrünün sonuna qədər Sovet rejiminin çökəcəyinə, Azərbaycanın təkrar müstəqil olacağına inanırdı. Düzdür, bunu görmədi, amma oğlu Timuçin gördü. 90-cı illərdə ölkəsinin ən ağır günlərində o iki dəfə bura, Azərbaycana gəldi. Əmsoğlu Maestro Niyazi, onun həyat yoldaşı Həcər xanımla, başqa qohumlarla görüşdü. Sonra onlar Parisdə, Senklu qəbristanlığında uyuyan Ceyhun Hacıbəyli ilə, Zöhrə xanımla, balaca Ceyçiklə görüşdülər. Timuçinin oğulları Jean Kliman və Benjaminlə tanış oldular. Bu, onların hər üçünün ölümündən az əvvəl oldu. Sonra Maestronun çiğ südənmiş oğulluğu Həcər xanım öldürdü. Sonra Maestronun özü də ömrünü onu sevənlərə bağışladı. Sonra Timuçin də ailə üzvlərinin yanına tələsdi. Əminəm ki, onun gedişi Zöhrə xanımı da, Ceyçiki də, Ceyhun Hacıbəylini də xeyli ovundurub. Çünki evin son beşiyi onların yanına üstündə vətən qoxusu ilə getmişdi.